Uşaqlar Heydər Əliyev Fondunun təşkil etdiyi şənliyin keçirildiyi əyləncə məkanına onlar üçün ayrılmış avtobuslarla gəldilər. Xüsusi zövqlə bəzədilən və balacaların ixtiyarına verilən bu məkanda uşaqları sevindirmək üçün nağıllar aləmindəki kimi ab-hava yaradıldı. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə hər il Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və yeni il ərəfəsində uşaq evləri və internat məktəblərində tərbiyə alan Down sindromlu şəxslərin reabilitasiya mərkəzinin, psixoneuroloji mərkəzinin az yaşlı sakinləri üçün şənlik təşkil edilir. Bu il də istisna olmadı. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva, fondun vitse prezidenti Leyla Əliyeva və Arzu Əliyeva uşaqların bayram şənliyində iştirak etdilər. Bayram şənliyi Ulu Öndər Heydər Əliyevin, Prezident İlham Əliyevin və Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın uşaqlarla görüşündən, gənc nəslə diqqət və qayğısından bəhs edən video çarxın nümayişi ilə başladı. Hər il olduğu kimi bu ildə şənlik iştirakçılarına yeni tərtibatda hazırlanan proqram təqdim edildi. Bu proqram sarayda balacalar üçün qurulan və əsl bayram əhval ruhiyyəsi bəxş edən dekorasiyalar uşaqların əhval ruhiyyəsini daha da artırdı. Bərbəzəkli sarayda rəqslərə qoşulan, mahnılar ifa edən, məharətlərini göstərən möcüzələrə heyrət edən uşaqların sevinci hədsiz idi. Çünki Heydər Əliyev Fondunun təşkil etdiyi bayram və bu şənlikdə tanınmış sənətçilərin sevimli nağıl və cizgi filmləri qəhrəmanlarının bir-birindən maraqlı çıxışları məhz onlara ünvanlanmışdı. Bayram şənliyində uşaqların təbəssümü bu hədiyyəni onlara bəxş edən Heydər Əliyev Fondunun fəaliyyətinə verilən ən yüksək qiymət idi. Hər il olduğu kimi bu dəfədə balacalar onların ən böyük himayədarı Mehriban Əliyevanın ətrafına toplaşdılar. Azərbaycanın birinci xanımı uşaqların sevinc və fərəhini bölüşdü, onlarla səmimi söhbət etdi. Bayram şənliyi üçün hazırlanan musiqili kompozisiyada peşəkar incəsənət ustaları ilə yanaşı Bakının 1 və 2 sayılı uşaq evlərinin və Down sindromlu şəxslərin reabilitasiya mərkəzinin uşaq kollektivləri də maraqlı proqramla çıxış etdilər. Balacaların sevimli cizgi filmlərinin qəhrəmanlarını canlandıran personajlar şənlik iştirakçılarında gözəl həyəcan hissləri doğurdu. Səhnəciklər, oynaq, şux mahnılar, rəqslər bayram tədbirini daha da rəngarəng etdi. Qış nağılını xatırladan sarayda uşaqlar bayram ərəfəsində sevimli qəhrəmanların əhatəsində oldular. Onlarla birlikdə şənləndilər. 2004-cü ildə fəaliyyət göstərən Heydər Əliyev Fondu Nəcib, Xeyrxalq və Humanist insani dəyərlərə əsaslanaraq əsas fəaliyyət istiqamətlərindən biri kimi cəmiyyətdə Xeyriyyəçilik İnstitutunun inkişafını seçib. Fondun bu istiqamətdə dövlətin fəaliyyətinə hər tərəfli dəstəyə əsaslanan Nəcib, Xeyrxalq işləri digər qurumlar üçün nümunə sayıla bilər. Fondun xeyriyyəçilik fəaliyyətinin əsas motivini insanlara sevgi və təmənnasız olaraq xeyrxalq əməllər təşkil edir. Azərbaycanın birinci xanımı dəfələrlə uşaqlar Azərbaycanın sabahıdır, gəlin onların problemlərinə biganə qalmayaq fikrini vurğulayıb. Mehriban Əliyevanın rəhbərliyi etdiyi fond valideyn himayəsindən məhrum olan uşaqların problemlərinin həllinə xüsusi diqqət ayırır. Uşaq evlərinin və internat məktəblərinin inkişafı proqramı çərçivəsində respublikada uşaq məsələlərini əsaslı təmir edərək yeni avadanlıqlarla təchiz edir. Xeyrxalqlıq, mərhəmət və humanizm insanlığın zinətinə çevirən ali dəyərlərindən sayılır. Cəmiyyətdə nəcibliyin, mərhəmət və xeyrxalqlığın ali ünvanına çevrilməklə ümumxalq mənafələri baxımından bir sıra strateji layihələri qısa müddətdə uğurla gerçəkləşdirən Heydər Əliyev Fondunun 12 illik çox şaxəli fəaliyyəti də məhz bu nəcib dəyərlərə söykənir. Mehriban Əliyeva bayram şənliyində çıxış etdi. Heydər Əliyev Fondunun prezidenti artıq 12 ildir ki, fondun paytaxtdakı uşaq evləri və internat məktəblərində tərbiyə alan gənclər üçün yeni il şənliyi təşkil etdiyini, bu bayramın sevilən bayramlardan biri olduğunu bildirdi. Mehriban Əliyeva dedi ki, uşaqların isə əsas vəzifəsi yaxşı oxumaq, yeni biliklərə yiyələnməkdir. Azərbaycanın bütün müəllimlərinin onların üzərlərinə düşən mühüm roldan danışan Azərbaycanın birinci xanımı müəllim peşəsinin ən şərəfli peşələrdən biri olduğunu vurğuladı. Qeyd etdi ki, yeni biliklər verməklə yanaşı müəllimlər yüksək mədəniyyətə, milli mənəvi dəyərlərə, vətənpərvərlik hissinə malik şəxslər yetişdirməlidirlər.
Siz müstəqil Azərbaycanda dünyaya gəlmişsiniz. Bu sizin ən böyük xoşbəxtliyinizdir, deyə Mehriban Əliyeva, dünya xəritəsində öz layiqli yerini tutan ölkəmizin bu il müstəqilliyinin bərpa olunmasının 25 illiyini qeyd etdiyini bildirdi. Müstəqilliyimizi bizim ən böyük sərvətimiz adlandırdı. Heydər Əliyev Fondunun prezidenti yola saldığımız ilin yekunlarına nəzər saldı. Ötən il yaddaşımızda həm xoş anlarla, yeni nailiyyətlərlə, yeni qələbələrlə, həm də çətinliklərlə, çətin anlarla, itkilərlə qalacaq. Azərbaycanın müstəqilliyi yolunda, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmağı yolunda, ölkəmizin daha da qüdrətli, daha möhkəm olmağında ömürlərini şəhid vermiş bütün insanları Allah rəhmət eləsin. Onların əziz xatirəsi daim Azərbaycan xalqının qəlbində yaşayacaq. Və siz gənc nəsil onların əməllərini, onların ideyalarını həyata keçirdəcəksiniz. Əziz dostlar, səmimi qəlbdən sizi qarşıdan gələn Dünya Azərbaycanlıları Həmrəyliyi günü münasibəti ilə, yeni il münasibəti ilə ürəkdən təbrik edirəm. Sizə möhkəm can sağlığı, xoşbəxtlik, yeni nailiyyətlər arzulayıram. Qoy Azərbaycan yaşasın, daim yaşasın, güclənsin və müstəqilliyimiz əbədidir. Çox sağ olun, təbrik edirəm sizi. Beləliklə, Heydər Əliyev Fondunun həyata keçirdiyi çox şaxəli fəaliyyətin bir hissəsi olan bayram şənliyi yüzlərlə uşağı sevindirdi. Şənliyin sonunda hər bir iştirakçıya Heydər Əliyev Fondunun hazırladığı bayram hədiyələri təqdim olundu. Fondun balacalara hədiyyə etdiyi və 2 gün davam edən bu bayram şənliyi uşaqların yaddaşında silinməz iz qoydu.